İlhan Bey, Bəli. icazə verirsəz, mən Rəhim Qaziyevin o məşhur müraciətini səsləndirim. Siz də bir Buyurun. hüquqşünas kimi bu barədə bir münasibət bildirin. Xalqımız bilsin ki, Bəli. İlham Əliyevin nə Qarabağ azad eləmək fikri var, nə Erməni ilə müharibə aparmaq fikri var. Bəli. Əslən vətənlər, mən açığı deyim ki, Rəhim Qaziyevin indisə səsləndirəcəyim bu müraciətini eşitməmişdim. Mən dostlara deyəndən sonra ki, bu İlham Əliyev axı bunun hansı müraciətindən belə narahatdır? Əksinə, o müraciət elədi ki, Ali Baş Komandan, əmir verir, xalq axsın, nəsin. Hətta mən irad bildirdim, narazılığımı bildirdim ki, Rəhim bəy, siz hansı Ali Baş Komandan danışırsınız? O dedi ki, baxşı, rəsmi prezident odur, mən kimə deməliyəm? Əvvəl onu deməliyəm, görəndə ki, yoxdur, xalqa müraciət eləməliyik. Hamı xatırlayır da o söhbətimizi bizim. Və bir gün sonra da tutub həbs elədilər sabahısı. Sonra da mən axtardım, maraqlandım ki, hansı axı şeydir, müraciətdir? Sən demə, Rəhim Qaziyev Rusiyadakı qruplara müraciət eləyib. O müraciəti əsas götürərək, yəni vətənlər, bəhanə edərək Rəhim Qaziyev həbs ediblər. İstəyirəm o müraciəti səsləndirəm, hamı eşitsin görə hələ. Rəhim Qaziyev burada Azərbaycan xalqına nə çağırış eləyir? Diqqətlə fikir verin. Hörmətli həmvətənlər, dediyimiz kimi yəni bu xain, bu şərəfsiz, bu Azərbaycan xalqının qanına sulanmış rejim Bir, rejim hakkında dedikleri yalandı mı? Hain, halkın kanı içsen yaramaz mı? Murda rejim. Ben de Rəhim Qaziyevin bu sözlerine şəriyəm. Ve Pənah Süheyl'in de dikkate çatdırıram. Rəhim Qaziyevin hakkında yazdığı o status ki var, o statusuna bağlı ayrıca bir veriliş yapacağım. Hazırlaşın hamısı. İran siyasətinin yeridir. Mən bu saat aldığım dəqiq Taoz rayonundan məlumata görə, oradakı fəalların mənə yetirdiyi verdiyi məlumata görə, ermənilər Əlibəyli, Ağdam ve Muncuqlu istiqamətində döyüşlər bərpa ediblər. Qızğın döyüşlər gedir ve onu mənim aldığım məlumata görə 12 nəfər bizim tərəfdən itki var, bir xeyli də yaralı var. Orada mən eşitdiyimə, mənim də verilən məlumata görə orada Bozqurt Ehtibar və digər vətənpərvərlər xalqa çağırış edirlər. Çünki xalqın içində panika var. Ola bilər ki, bu şərəfsiz rejim istəyir ki, Tavuzu da, Qazağı da boşaltsınlar, ermənilərə təzə şans versinlər. Mən bu səsi sizə göndərirəm, xahiş edirəm. Bütün qruplar, bütün vətənpərvər insanlar bu informasiyanı panika yaratmadan başımıza gəlməkdə olan bu faciənin növbəti mərhələsi kimi də qəbul etsinlər və Rusiyada yaşayan, Avropada yaşayan bütün Azərbaycanlılara vahid çağırış eləsinlər. Biz bu məqamda da qalxıb yumruq kimi birləşib bu rejime qarşı müqavimət göstərməsək, ölkəmiz əldən gedəcək. Mən bunu sizə deyirəm, mən Rəhim Qaziyev olaraq bu müraciəti sizə eləyirəm və sizdən vətənpərvər kişilər olaraq kömək gözləyir. Real kömək nədir? Hamı bu informasiyanı sürətlə bütün Rusiya ərazisində və əlaqəsi olan yerlərdə, hətta Azərbaycanda olan qohum-qardaşına çatdırır və biz bu təhlükənin qarşısını almağa, bu çox böyük təhlükədir, vətənimizin, dövlətçiliyimizin, ərazi bütövlüyümüzün real təhlükəsidir və buna qarşı əgər bir gün də birləşməsək, deməli bir xalq olaraq bu torpaqda yaşamağa bizim haqqımız yoxdur. Xahiş edirəm, çox ciddi yanaşın. Kimin Tauz tərəfdə, Qazaq tərəfdə qohumu qardaşı varsa, onlarla əlaqə yaratsınlar, əlavə informasiyalar alsın. Mənə informasiyaların hamısı gəlməyə bilər, amma mən çalışıram indi hamısını almağa və bütün xalqımızı bu şərəfsiz rejime qarşı və erməni işğalına, irtizasına qarşı yumruq kimi birləşib ayağa qalxmağa çağırıram. Allah bu müqəddəs yolda bizə yar və yardımcı olsun. Təşəkkür edirəm. Erməni işğalına, irtizasına qarşı yumruq kimi birləşib ayağa qalxmağa çağırıram. Eşitdiniz dostlar, erməni işğalına qarşı, erməni irtizasına qarşı yumruq kimi birləşməyə çağırır. İlham Əliyev, sən niyə narazısın? Ay Azərbaycan idarə edənlər, siz nə qələt qarışdırdığınızın fərqindəsiniz yoxsa yox? Əslən vətənlər, dəyərli dostlar, sizdən soruşuram. Rəhim Qaziyevin bu müraciətində bir bu xalqın nümayəndəsi olaraq özünüzə bir təhlükə hiss etdinizmi? Nə təhlükə var burada?
Ola bilsin ki bu məlumatla bağlı ki 12 şəhid var, ölü var, yaralılar var. Yalandır bu. Xeyr, yalan deyil. Bəlkə də şəhid sayı çoxdur. Bəlkə də yaralılar ən qədərdir. Müharibə gedir, ola bilər hər şey. Rəhim Qazıyev məlumatı xalqa verir, deyir xalq, hazır ol, yatma. Başa düşürsünüz, xalqın həyəcan siqnalı verir. Mən başa düşmədim. Rəhim Qazıyevin sizcə bu məlumatı xalqı ruhdan daha soxsalar, yoxsa İləm Əliyevin döyüş demirdiniz, dünəndən maraqlanmışam, cəmi 150 adam gəlibdir, verəcəmin, sabah mən İləm Əliyevin o çıxışını verəcəmin, Fira dostlar. Onun nə qədər psixik xəstə olduğunu öz gözünüzlə göstərəcəm sizə. Ki bu adam anormaldır bu alçaq. Bu nə ki siyasətdən uzaq adamdır, bu psixik xəstədir. Buna dözmək olmaz. Rəhim Qazıyev deyək, ay xalq, belə bir hadisə var. O məlumatı mənə atmışdılar. Tozlu qardaşlarımız mənə deyiblər. Və İlham İsmail dünən yasrağa gün çıxdı efirdən nə dedi? Ya Xuralda, ya hansı bir televizyada. Dedi ki, bizim bütün komanda punktlarımızı vurublar. İlham İsmail'i tutmamışsınız ki? Buna düşmədim. İlham İsmail dedi ki, bizim bütün komanda punktlarımız vurulub. Yəni, generalların, zabitlərin olduğu idarəçi məntəqələrin hamısı vurulub. Buna düşmədim. Demək, biz bilə-bilə ki, xəyanət var ordunun içərisində. Biz bilə-bilə ki, bizim prezidentimiz... Prezident adı altında ermənin nökər vurusun, nökər odur Azərbaycanda susmalıyıq. Əzizən vətənlər, Rəhim Qazıyevin müraciətində siz bir Azərbaycanlı olaraq, Azərbaycan vətəndaşı olaraq təhlükə görürsünüzsə, xahişəm yazın. Mən də bilim ki, doğrudan Rəhim Qazıyevin bu müraciəti təhlükəlidir. Başa düşmədim, biz xalqa müraciət eləməyək ki, xalq hazır ol, xalq ayıq ol, xalq birləş, tovuz da verək ermənilərə.